شهر من جل جلاله وسيد. Teala Allah buyurur: Ya eyyühellezine amen. Ey o insanlar ki iman getiripsiz. Kutibe aleykumus siyam. Size oruç yazıldı. Size oruç vacib oldu. Kema kutibe alellezine min qablukum. O cür ki sizden önceki ümmetlere Teala Allah orucu vacib eləmişdi. Həm ayənin mətnindən düşündüyümüz kimi, həm marifçiliyimizdə hədis və rivayətlərdən bizlərə bilindiyi kimi, müteal Allah bütün ümmətlərə orucu vacib eləyib. Həzrəti Adəmin dinindən, Həzrəti Xatəmin ki bizim Peyğəmbərimizdir dininə qədər hər bir ümmətə oruc vacib olub. Gərçi onun keyfiyyətində, yəni necəliyində biraz fərqlər olub. Bəzi orucların miqdar baxımından az çox olur, bəzilərinin keyfiyyət necəliyi baxımından. Amma dinlərin kamili İslam dini olduğu kimi elə ibadətlərin də, oruc namazların da ən kamil forması İslam dinində nəzərdə tutuldu və İslam ümmətinin ixtiyarında qoyuldu. Ramazan ayı astanasında yox. Bir ay ki, insanlar üçün çox böyük töhfədir. Allah Rəsulu sevimli Peyğəmbərimiz Ramazandan qabaq, yəni Şəban ayı. Şəban ayının axır cüməsində, yəni bugünkü gün. O gün ki, Şəbanın axır cüməsi idi. Ondan sonra Ramazan daxil olacaqdı. Sevimli Peyğəmbərimiz gəldi, bir dənə xütbə oxudu cəmata. O xütbəsindən neçə dənə cümlə eynən oxuyub cənablar üçün tərcümə eləyəcəm. Allah Rəsulu buyurdu: Əyyühənnas, ey insanlar. İnnehu qadaq bələyləykum şəhrullah bil bərəkəti və rəhməti və məğfirə. Bilün Allah ayı 3 dənə xüsusiyyətlə, bərəkətlə, rəhmətlə və məğfirətlə sizə üst tutub. Şəhrun huvə indəllahi əfzəlüş şuhur. Sevimli Peyğəmbərimiz buyurdu bir ay ki Allah yanında ən fəzilətli aydır. Və əyyamuhu əfsalul əyyam və günləri ən fəzilətli günlərdir və ləyalihi əfsalul ləyali və gecələri ən fəzilətli gecələrdir və saatuhu əfsalus saat və saatları da ən fəzilətli saatlardır. Bu və şəhrun duitun fihi ilə ziyafətillah. O bir dənə aydı ki, müsəlmanlar, müminlər, siz onda Allah qonaqlığına, ziyafətullah, Allah qonaqlığına dəvət olunursunuz. Və cüqiltun fihi min əhli kəramətillah. Müsəlmanlar, siz o ziyafətdə, o ayda Allahın dəyər verdiyi insanlara təbdil olubsuz, kəramət verdiyi insanlara təbdil olubsuz. Ənfasukun fihi təsbih, sizin nəfəsləri üzbayda təsbihdir. Və nomukun fihi ibadə, sizin yatmaqları zorucağızla o ayda ibadətdir. Və əməlukun fihi məqbul, və sizin elədiyiniz əməllər o ayda qəbuldur. Və duaukun fihi müstəcab, Peyğəmbər buyurdu dualarınız o ayda müstəcabdır, qəbul olunub. Fəsəlullah rəbbəkum biniyyatin sadiqə və qulubun tahirə və bu ayda paç qəlblərlə və doğru sadiq niyyətlərlə Allahdan istəyin ən yüvəffiqəkum lisiyami sizi müvəffəq eləyə bu ayın orucuna və tilavəti kitabı və sizi müvəffəq eləyə onun kitabın Qur'an-ı Kerim oxumağa. Fə innə şəqiyyə mən xurimə afranəllah fiha və şəhril əzim. Peyğəmbər buyurdu, sözün əsl mənasında bədbəxt insan o insandır ki, bu mübarək və böyük ayın bağışlanılmasından məhrum olar. Vəzkuru bi cəvvəkum və ətəşikum fihi cəvvə yəvməl qiyaməti və ətəşi. Sevimli Peyğəmbərimiz buyurdu, yad uza salın. Bu oruc ağızlarınızla, susuz dodaqlarınızla, ac mədələrinizle yad uza salın qiyamət gününün susuzluqların və qiyamət gününün açdıqların.